Salam hörmətli izləyicilər, video keçməzdən və kanalımıza keçib abunə olmağı, video bəyənməyi və şərh yazmağı unutmayın. Məhəmmədli qəsəbəsində magistral yola yaxın ərazidə yerləşən gözəl 2 sotda 8 daş kürsülü, 4 otaqlı, qoşadaş inşa olunmuş gözəl həyət evi satışa çıxarılıbdır. Baxın, bu evimizin çöldə xarici görünüşüdür. Evimizin ətrafına fırlanmaq mümkündür. Ətraf yaşayışdır. Baxın, bu evimizin həyəti. Həyətinə rahat 2-3 maşın daxil olur. Qazı su işığı daimidir. Kanalizasiya mərkəzidir. Evimizin kombi xəttləri çəkilibdir. İndi isə evimizin həyətini tam göstərim sizə. Bu evimizin ətrafıdır. Evimizin həyəti. Daxil olaq evimizə. Bu evimizin dəhlizidir. Pol laminatdır. Bu mətbəx. Birinci yataq otağıdır. Bu evimizin ikinci yataq otağıdır. Sanitar qovşağı sanuzel, aksesuarları birlikdədir. Tam işləv vəziyyətdə təhvil veriləcək. Bu evimizin üçüncü yataq otağıdır. Bu evimizin qonaq otağıdır. Bir daha qeyd edirəm, sənədi paket kupçadır, ipoteka yararlıdır. Hörmətli izləyicilər, bir daha qeyd edim, Məhəmmədli qəsəbəsində magistral yol yaxın ərazidə yerləşən 2 sotda 8 daş kürsülü, 4 otaqlı, qoşadaş inşa olunmuş gözəl həyət evi satışa çıxarılıbdır. Evimizin qazı su işığı daimidir, kanalizasiya mərkəzidir, kombi xəttləri çəkilibdir. Evimizin ətrafına fırlanmaq mümkündür, ətraf yaşayışdır. Evimizin kvadratı 120 kvadratdır. Sənədi paket qopçadır, torpağın da evində qopçası var, ipoteka yararlıdır. Evimizin qiyməti 92 min manatdır. Real alıcıya qiymətdə endirim olunacaq. İzlədiyiniz üçün təşəkkürlər. İzləmədə qalın.